Murat, etrafına yığmışsan 5-3 tane özün kimi qınıyor. Tüm günə strimit eləyim, nə bilim nə eləyim. Dəcibinizdə qəhbiniz yox, deyə çaypulu biləsiniz, deyə. İşləyən də patlo baxdınız. Sizin kimi mırazlara görə də damat anasını bayçını kələtə bıraxmağı qorxur, hə? Yaxşısına da pisinə də eyni gözlərini baxdınız. Deyə biraz oğlanlığınız olsun lan, hə? Biraz mineniyanız olsun, hə? Gedirsiniz normalli qız qarmada ləkə çıxarırsınız. Bəbbaq deyirsiniz. Nafura kişik gə... Tonunu biraz aşağı sal, hə? Yoxsa nə qarəşən, hə? Sənin pirdilin elə dilindir, lan, hə? Bir doğrusundan yaratma, bu çeşi. Suq, hə? Elədir ki, sənə də sənin kurguna da.